Rusya ordusu Ukrayna paytaxtına raketlərlə hücum edib. Bu barədə Kiyev şəhər hərbi administrasiyası məlumat yayıb. Raketlərdən biri çox mərtəbəli binaya düşüb. Hadisə nəticəsində 2 nəfər ölüb, 8 nəfər yaralanıb. Məlumata görə 2 nəfər xəstəxanaya yerləşdirilib. Digər şəxslərə yerində tibbi yardım göstərilib. Bundan əlavə, dayanacaqda saxlanılan 40-a yaxın avtomobilə ziyan dəyib. Absolutely.